Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Aziz ve mühterem müsəlmanlar, Uca Allahın salamı, rəhməti və bərəkəti hər biriniz üzərinə olsun. Şeyx Abdülmelik Ramazani Hafizullah daha sonra 14-cü fayda olaraq gətirir ki, daha öncə olanlarda olan ümumi hikməti qeyd edərək Allah Subhanahu ve Teala ayəni tamamlayır. Ayəni tamamlayaraq deyir ki, Zəliki xayrun və əhsənu təvilə. Bu sizin üçün daha xeyirli və nəticə itibarilə daha yaxşıdır. Yəni, həmən bu qayda qanunlarda, Allahın qoyduğu bu qaydalarda, bu qanunlarda həm dünya, həm də axirət xeyirlərinin əldə edilməsi vardır. Və İbn-i Qayyim Rahimullah bu ayənin təfsirində də buyurur ki, yəni, mənim sizə əmr etdiyim bu şeylər, hansı ki, mənə itayət, elçimə itayət və əmr sahiblərinə itayət etməyiniz və bir şeydə ixtilaf etdiyiniz zaman mənə və Allahın elçisinə qaytarmağınız sizin üçün daha xeyirlidir. Yəni, həm dünya həyatınız üçün, həm də axirətiniz üçün daha xeyirlidir. Və burada sizin dünya və axirət xoşbəxtçiliyiniz vardır. Və bu sizin üçün nəticə etibarilə ən xeyirli olanıdır. Yəni, sizin Allaha və onun elçisinə itaət etmənizdə, özünüzdə olan rəhbərlərə itaət etmənizdə, ixtilaf etdiyiniz zaman həmən məsələni Quran və sünnəyə qaytarmağınızda sizin üçün dünya və axirət xoşbəxtçiliyi vardır. Burada sizin üçün dünya və axirət xeyirləri cəm edilmişdir. Və başqa bir çox ayələrdə Allaha və onun elçisinə tabi olmağın hikməti təfsilatlı bir şəkildə izah edilmişdir. Çünki qulların qəlblərinin həyatı buna bağlıdır. Necə ki Allah Azza ve Celle buyurur ki: "Ya eyyuhellezina amanu stecibu lillahi ve'lirrasuli iza da'akum lima yuhyikum." Ey iman gətirənlər, Peyğəmbər sizi həyat verici şeylərə çağırdığı zaman Allahın və Peyğəmbərin çağırışına cavab verin. Ənfəl surəsi 24-cü ayə. Və burada dünya və axirət xoşbəxtçiliyi vardır. Yəni Allahın və onun elçisinin çağırışına cavab verməkdə dünya və axirət xoşbəxtçiliyi vardır. Necə ki Allah Azza ve Celle başqa bir ayədə buyurur ki: "Və men yuti'i Allaha və rasuluhu faqad faza fawzan azima." Kim Allaha və onun elçisinə itaat edərsə, artıq o böyük bir uğur qazanmışdır. Əhzab surəsi 71-ci ayə. Yəni biz bu ayələrə baxdıqda Allah və Rasulunun çağırışına tabi olmaqda, ona itaat etməkdə dünya və axirət xoşbəxtçiliyinin olduğunu görürük. Və həmçinin yaxşı işlərdə rəhbərlərə tabi olmağın vacib olmasındakı hikmətə gəldikdə isə və necə ki, bəzi alimlər bu ayəni dəlil gətirirlər ki, Allah Azza ve Celle buyurur ki, وَقَتَلَ دَاوُودُ جَالُوتَ وَآتَاهُ اللَّهُ الْمُلْكَ وَالْحِكْمَةَ وَعِلَّمَهُ مِمَّا يَشَاءُ وَلَوْ لَا دَفُعُ اللَّهِ النَّاسَ بَعْضُهُمْ بِبَعْدٍ لَفَسَدَتِ الْأَرْضُ وَلَكِنَّ اللَّهَ ذُو فَضْلٍ عَلَى الْعَالَمِينَ Davud, Calut'u öldürdü və Allah ona hökümranlıq və hikmət verdi və həmçinin ona istədiyini öyrətdi. Əgər Allah İnsanların bəzisini digərlərlə dəf etməsəydi, yer üzərində fəsad çıxardı. Lakin Allah aləmlərə qarşı rəhmətlidir, fəzilət sahibidir, onlara qarşı rəhmətlidir, lütf sahibidir. İbn Kəsir Rahimullah bu ayənin təfsiri haqqında Bidayə və Nihayədə buyurur ki, əgər insanların üzərlərində krallar, hakimlər, rəhbərlər olmasa, onlardan güclü olanlar, zəif olanların haqqını yeyərlər. Və buna görə də deyir, gəlir ki, bəzi əsərlərdə Əs-sultanu zillullahi fil-ard. Sultan yer üzərində Allahın kölgəsidir. Musannəf ibn Əbi Şeybədə Əbil-Bəxtəridən rəvayət olunur ki, o belə deyir. Daxalə raculun əl-məscidə fəqal. Bir kişi məscidə girdi və belə dedi. Lə hükmə illə lilləh. Allahın hökmündən başqa hökm yoxdur. Fəqalə Ali. Ali radiyallahu anhu isə dedi. Lə hükmə illə lilləh. Allahın hökmündən başqa hökm yoxdur. Daha sonra isə bu ayəni oxudu. Fasbir inna va'dallahi haqq və la yastakhiffannaka alladina la yuqinun. Sən səbirli ol. Həqiqətən də Allahın vədi haqqdır. Qoy axirətə yəqinliklə inanmayanlar səni qeyri-ciddi olmağa sövq etməsinlər. Ayəni oxuduqdan sonra Əli radiyallahu anhu deyir ki: "Fəmə tədruna mə yəqulu həulâ?" Bunların nə deyiləni siz hardan bilirsiniz? Yəqulun, onlar deyirlər ki, lə imara, hakimiyyət yoxdur. Əli radiyallahu anhu insanlara xitab edərək deyir ki, ey yuhannəs, ey insanlar,
İnnehu la yuslihukum illa emirun berrun au facir. Sizi ancaq günahkar və ya yaxşı əməl sahibi bir rəhbər islah edər. Yəni işlərinizi ancaq yaxşı olsa da və ya pis olsa da bir rəhbər həll edər. İşlərinizi yoluna qoyar. Qalu hazal barru qad arafnahu. İnsanlar deyirlər ki, bu yaxşı əməl sahibini bildik. Fəmə bəlul fəcir və pis əməl sahibi, günahkar necə? O necə yəni bizim işlərimizi yoluna qoya bilər, bizi islah edə bilər, xeyrimizə iş görə bilər? Əli radiyallahu anhu cavabında deyir ki, mömin rahat əməlini edər, facirin qarşısı alınar. Allah əcəlləri yerinə çatdırar və yollarınız əminəmanlıqda olar və bazarlarınız qurular, iqtisadiyyatınız inkişaf edər və qənimətləriniz bölünər, düşmənlərinizlə cihad edilər və güclüdən zəifin haqqı alınar, yəni zəifin haqqı qorunar və s. Və baxın, əziz müsəlmanlar, burada Əli radiyallahu anhunun insanları necə gözəl bir şəkildə onları doğru yola istiqamətləndirdiyinə baxın. Burada birinci bir kişi girir, sadəcə haqq olan bir sözü deyir. Lə hükmə illə lilləh. Allahın hükmündən başqa hükm yoxdur. Bilirsiniz ki, xavaricilərin ilk çıxanları elə məhz Əli radiyallahu anhunun zamanında çıxmışlar. Elə onlar da bu kəlimələrdən, bu cür kəlimələrdən istifadə edərək rəhbərliyə qarşı çıxırdılar. Hətta Əli radiyallahu anhu onlarla savaşdı. Deyir ki, Allahın hökmündən başqa hökm yoxdur. Bu, haqq sözdür. Amma bunun altında öz batillərini gizlədirlər. Və o batili kim üzə çıxardır? Əli radiyallahu anhu. Deyir ki, Lə hükmə illə lillə. Onun dediyi sözü eynən təkrarlayır. Amma daha sonra görür nə deyir? Deyir ki, bunlar nə bilirsiniz ki, nə demək istəyir? Yəni, bu sözün altında əslində bunlar demək istəyirlər ki, Allahın hökmündən başqa hökm yoxdur. Yəni, hakimiyyət yoxdur. Bunu kim deyir, əziz müsəlmanlar? Əli radiyallahu anhu. Onların bu batil fikrini Əli radiyallahu anhu bilirdi. Və insanlara onun bu sözü deməklə şübhə atdığını, onları haqq yoldan azdırdığını gördüyü və Əli radiyallahu anhu dərhal onun qarşısını aldı. Birinci, onun şübhəsini insanlara izah elədi. Yəni, dedi ki, bu, lə hükmə illə lilləh, Allahın hökmündən başqa hökm yoxdur dediyi zaman əslində haqqı qəsd eləmir, ey insanlar. Yəni, bu demək istəyir ki, hakimiyyət yoxdur. Əli radiyallahu anhu da möminlərin əmri idi, xəlifə idi. Raşidi xəlifədir. Və onlar Əli radiyallahu anhunu bəyənmirdilər. Ona qarşı çıxmışdılar, ona xuruc etmişdilər. Onu təkvir etmişdilər hətta. Və onunla savaşmışdılar. Və Əli radiyallahu anhu gözəl bir şəkildə hikmətlə insanlardan onun şübhəsini uzaqlaşdırır. Yəni deyir ki, ey insanlar, sizin işinizi hətta günahkar olsa da ancaq bir rəhbər həll edər. Rəhbərsiz işiniz doğru getməz. Rəhbərsiz müsəlmanların işləri islah olmaz. Yaxşı getməz. Hətta insanlar təəccüblənib soruşurlar, görürsünüzmü? Deyirlər ki, yaxşını bildik. Bəs pis necə? Pis rəhbər necə bizim işimizi islah edə bilər? Pis rəhbərlə bizim işlərimiz necə yoluna düşə bilər? Əli radiyallahu anhu daha sonra gözəl bir şəkildə izah eləyir. Yəni, yaxşılar deyir, öz möminlər imanlarına uyğun əməllərini edərlər. Günahların, facirlərin, quldurların və s. qarşısı alınar. Bazarlarınız qurular və s. Ruzi yollarınız, ruzi qazanma yollarınız asanlaşar. Ruzi qazanarsınız. Əminəmanlıqda olarsınız. Bilirsiniz ki, əziz müsəlmanlar, əgər rəhbərlik olmasa, hakimiyyət olmasa, yəni əminəmanlıqdan söz söhbət gedə bilməz. Hərə bir tərəfdə öz bildiyini edər. Yol kəsənlər, quldurlar, insanların mallarını yağmalayar. Haqlarına girər, onlarına zülm edərlər. Nə onlar doğru düzgün bir ruzi qazana bilməzlər, nə qazandıqları ruziləri xərcləyə bilməzlər, nə ailələrini əminəmanlıqda qoruya bilməzlər. Yəni, bunlar hamısı nədir, əziz müsəlmanlar? Rəhbərliyin olmasının faydalarındandır. Hətta günahkar rəhbər olsa belə. Hətta günahkar rəhbər olsa belə, onda xeyirlər vardır. Necə ki, bilirsiniz, əziz müsəlmanlar, hakimiyyət olmasa, rəhbərlik olmasa, ordu da olmaz. Ordu da olmasa, işğalçı düşmənlərin, qüvvələrinin qarşısını alan da olmaz. Yəni, bunlar hamısı nədir? Rəhbərliyin istər günahkar olsun, istər əməl salih olsun, yaxşı olsun, olmasında faydalar var. Və Əli radiyallahu anhu da bunu deyir. Yəni, bu biz öz nəfsimizdən, öz fikrimizdən deyil. Əli radiyallahu anhunun sözüdür.
İnsanlara başa salır ki, ey insanlar, sizin rəhbərliyə ehtiyacınız var. Rəhbərlik olmasa, hakimiyyət olmasa, bu işlər heç vaxt doğru düzgün gedə bilməz və ortaya fəsad çıxar. Və uca Allahdan dilərəm ki, bizi eşidib faydalanlardan etsin. Allah Subhanahu ve Teala bizləri salih sələfin yolunu Quran və sünnənin işığında getməyi müvəffəq etsin. Və Subhanakallahumma bihamdik. Və əşhədü ən la ilahə illə ənt. Və əstəğfiruka və tubu iləyk.